Belə, çare efirdə dəyərli tamaşaçılar. Telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Bundan əvvəl zəng eləyən xanım bildirdi ki, onda baş ağrıları olur. Birinci dərəcəli gözdən əlidir. Mən istəyirəm, Müsadə xanım bu sualın cavablandırdı. Demək olar ki, amma sonuna çıxaq bu sualın. Buyuruz. Sonuna çıxmaq deyəndə ki, yəni ki, mən xanım sadəcə çare istəyir. Mən bir resept deyə bilərəm. Buyuruz. 250 mg su götürsün, onun üzerine 2 çay kaşığı duz əlavə edersin ve onu 60-70 derece Celsius'da 10 dakika isitsin. Bu sonra hazır məhlula 8 qat tənzifi götürüb salsın. Batırsın. O həmin əvvəlcə qulaqlarını, ənsə nahiyəsini, alnını bu mayeni islatsın. Sonra da bu tənzifi o həmin nahiyələrə qoysun. Üzərinə də dəçək bağlasın, isti bir şey bağlasın. Bunu 2 saat saxlasın. Bu ağrıları çox yaxşı götürür. Çox sağ olun. Çox sağ olun. Bu hətta oynaq ağrılarında da çox yaxşı müalicə vasitəsidir. Yəni tənzifi duzlu suda isladıb, həmin xüsusən də oynaqlarda duz yığılma kimi proseslər olanda bu vasitədən istifadə olunur. Çox yaxşı vasitədir. Füzuli müəllim, buyuruz. Deməli, təxminən bir 3 il bundan qabaq olardı. Mənim bir tanışım var idi. Bu adamda həddindən artıq güclü baş ağrıları baş verirdi. Biz buna dərman bitkilərindən, demək olar ki, hamısından verdik. Çox cüzi kömək edirdi. Yəni adamda həddindən artıq güclü baş ağrıları baş verirdi. Və bu ağrının gücündən başı divara vururdu. Elə bir ağrılar baş verirdi. Bu zaman mən biraz onda maraqlandım. Qədim tip təbabətin, məndə bir kitab var, Tibbi Nəbəvi. Orada bir maraqlı resept tapdım və onu ona məsləhət gördüm. Deməli, belə bir format. Deməli, baş qırxılır, tamamilə qırxılır. Əvvəlcə bir yarım saat, bir saat baş masaj olunur. Adi, məsələn, bir günə baxan yağı ilə masaj olunur. Ondan sonra başı müəyyən nahiyələrinə banka qoyulur. Banka təxminən bir 5-6 ədəd qoyulur. Banka qoyulur, sonra həmin bir saat saxlanılır, yarım saat belə saxlanılır. Yarım saatdan sonra bu banka qoyulan hissə çırtılır. Yəni buna qan alma deyirlər. Qan alma da deyilir, bəli, çırtılır. Təzədən yenə onun üzərinə bir də banka qoyulur. Və bundan sonra proses qutarandan sonra dənizdə bitir dəniz yosunu və bəzi bu yosunlar çaylarda da bitir. Bu yosundan xına kimin əvvəlcədən düzəldilir və bunun üzərinə xına qoyulur. Bu da da təxminən saxlanır 2 saat, 3 saat. Yəni yosun tapmasa bizim rəngsiz xınamızdan da bu vaxt istifadə edə bilər. Yəni mən onun təsir xüsusiyyətlərini də öyrəndim. Yəni bundan da istifadə edə bilər. Adam bunu bir dəfə elədi. Ondan sonra tamamilə ağrılarından xilas oldu. Heç bir ağrısı da qalmadı. Yəni bunu əgər... Yenə də deyirəm, həddindən çox ağır bir vəziyyətdəsə bu metodu istifadə eləmək lazımdır. İndi qadın da olsa yenə də, amma hər halda sağlam bir dəfə başı qırxıb əgər şey eləmək olar. Amma Füzuli müəllim, orada bankaların yəni qoyulma əsasən alın nahiyəsinin üstündən başlayır, yoxsa... Deməli, arxa tərəfə qoyulmur, yalnız ənsə tərəfə, ənsə tərəfinə qoyulmur, qalın hər tərəfinə qoyulur. Yəni, başın üst tərəfində bütün... Üstünün arxa tərəfə, bu ənsə tərəf burad, arxa tərəfi, ora qoyulmur, qalın hər bir tərəfinə qoyula bilər. Təşəkkür edirəm, çünki bilsinlər ki, ən çox halə, yəni başın üst tərəfinə qoymaq olar, bunu nəzərdə tutsunlar. Ulduz xanım, buyuruz. Miqrenlə əlaqədar sual verdi. Yəni, bu, ümumiyyətlə, miqrenə aid mən bir neçə əvvəl, məsələn, bitki yığımı istəyirdim, məsələn, kömək edəm hazırlamağa. Mən miqrenli xəstələrin bir neçəsini göndərmişdim. Yəni, bir yaxşı mütəxəssis var, profesor Neyruh Cərrah. Və aidin oldu ki, əksəriyyətində beyin daxili təzyiq yüksək olur həmin xəstələrdə. Mən, yəni, bitki yığımlarını əsas yönəltdim, həmin beyin daxili təzyiqə görə yönəltdim, gördüm, çox yaxşı kömək etdi. Yəni, miqrendə standart yanaşmaq lazım deyil, düz onlarda biraz fərdi yanaşmaq lazımdır. Yaş xüsusiyyəti nəzərə alınmalıdır, başqa orqanda hansı xəstəliklər varsa o nəzərə alınmalıdır. Yəni, o cür müalicə edəndə yaxşı kömək edir. Yəni, bəziləri, belə bir mülahizə də var ki, miqrenə bir diagnoz kimi baxılmır, yəni bir xəstəlik kimi baxılmır, amma əksəriyyətində beyin daxili təzyiq 90%-nə təsdiq olundu. Xanıma belə bir mən resept deyərdim, həm onda beyin daxili təzyiqə kömək edəcəkdir, elə eyni zamanda baş ağrılarına kömək edəcəkdir. Burada düzdür, damarlarda spazmı nəzərə almaq lazımdır. Yəni, səbəb hər nə olsa da olsa da, axırda son nəticə gəlir ki, möhkəm spazm əmələ gəlir və baş ağrısı başlayır. Belə bir reseptdən istifadə edə bilər. Götürmək lazımdır biberiyə bitkisi 50 qram götürmək lazımdır. Toz ağacının yarpağı 50 qram, darçın 5 qram. Zəncəfil 5 qram götürmək lazımdır. Yemşanın çiçəkləri
30 gram, yemşanın meyvəsi 30 gram. Bunlar hamısı toz halına salınır və bunların üzərinə 1 litr qırmızı çaxır əlavə edilir, 10 gün saxlanılır. Hər gün qarışdırmaq lazımdır. 10 günə sonra bunu daxilə qəbul etmək olar. 30 gram gündə 2 dəfə və yaxud 1 dəfə, kimə necə, çox yaxşı kömək edir. Yəni, ümumiyyətlə, baş ağrılarına, miqrenlərə yaxşı kömək edir. Təşəkkür edirəm, çox sağ olun. Mənim isə ən çox dediyim, qədim xalq təbabəti üsullarından biri olan, hədislərdə də bu resept keçir, çox gözəl bir üsuldur. 2 gram mixək, 2 gram darçın, 2 gram xil, 2 gram da zəncəfil. 2 qram mixək, 2 qram darçın, 2 qram hil, 2 qram da zəncəfil. 4 demək, ədviyyatdan götürülür. Bu 4 ədviyyat hərəsi 2 qram olmalı, cəmi 8 qram eləyir. Bunlar hamısı üyüdülür. 1 stəkan suda qaynadılır, yəni qaynanana qədər qaynadılır. Ondan sonra təxminən 1 saat saxlanılır. Sonra 1 kilogram təmiz may balı olmalıdır. Yəni, rəngi ağ bal olmalıdır, qoca arının balı olmamalıdır. Təmiz may balının üzərinə bu tökülür, qarışdırılır. Hər gün 3-4 qaşıq yeməkdən qabaq və yeməkdən sonra da 1 saat sonra da daxilə qəbul oluna bilər. Əsasən də yeməkdən qabaq qəbul olunanda çox yaxşı nəticə alınır. Demək olar ki, indiyəcən dediyim adamlar hamısı zəng eləyir, çox gözəl nəticə alınır və deyirlər ki, miqren tutmaları daha baş vermir. Buyur, reseptim miqren üçün. Deməli, cökə götürülür 200 qram. Məhkə gülü 100 qram, öskə otu 100 qram, ballı nanə 100 qram, 100 qram da qatır quyruğu götürülür və bu qarışıqdan da elə təxminən haddası bir 600 qramı qədər olur. Bu qarışıqdan da qutarana qədər gündə 3 dəfə olmaq şərtilə hər dəfə də bir çay qaşığı istifadə edir. Təşəkkür edirəm, çox sağ olun. Burada bir SMS də var, baş ağrıları ilə bağlıdır, amma bu xanıma istəyərdim, Müsalə xanımına məsləhət görürsə desin, hər birinizi salamlayıram, mənim nəvəmin başında möhkəm baş ağrıları olur. Ağrıyan da rəngi bəyazlaşır, cəmi 7 yaşı var. Çox maraqlıdır, bax, 7 yaşında uşaqda. Burada səbəblər müxtəlif ola bilər, amma ən çox nəyi yoxlatsın bu adam? Yəni, qanı yoxlatmalıdır mütləq, hemoqlobinin anemiyanı yoxlamalıdır. Uşaqlarda ən çox baş ağrıları qan azlığı ilə bu dövrdə, ən çox 7 yaş dövründə qurd invaziyaları, orqanizm immuniteti zəif olduğu üçün qurd invaziyalarının intoksikasiya təsiri nəticəsində baş ağrıları çox güclü olur da, hemoqlobinin mütləq sürətdə azalmasına səbəb olur. Sonra irsi meyilliyi də yoxlamaq lazımdır. Vegetativ sinir sisteminin özündə rolu var. Belə xəstələrdə xroniki infeksiyon xəstəlikləri, adenoidi, sonra burun-boğaz əti, yəni ki, bunlar hamısı mütləq müayinədən keçirilməlidir köklü. Ondan sonra nəyisə bir nəticə deyə bilərik. Çünki bu sadəcə yüngül bir şikayət şəklində özünü göstərdi. Heç bir ətraflı məlumat verməz. Şübhəsiz, burada biz ona görə sadəcə olaraq məsləhət görürük ki, hansı müayinələrdən keçsin, tam dəqiq diaqnoz olsun. Göz dibi yenə də mütləq yoxlanılmalıdır, hemoqlobin mütləq yoxlanmalıdır, qurdun da müayinəsi vacibdir. Və bu xəstəlik sonradan xroniki hallara keçib, daha böyük fəsadlar. Ola bilsin ki, məsələn, ağrının xarakterini demədi, bəlkə bir tərəfli ağrılardır, uşaqlarda da miqren tipli ağrılar rast gəlir də, genetik meyilliyi olduğu üçün bunu mütləq araşdırmaq lazımdır. Təşəkkür edirəm. Alo. Alo. Salam aleyküm. Aleyküm əsəlam. Doktor, sizə bir sualınama arz edəcəm. Deməli, bir müddət əvvəl siz şəkər xəstəliyində istifadə olunan dəmir otunu istifadə qaydasını demişdiniz. Bəli. Xaric eləyərdim, onu təkrar eləyərdim mümkünsə. Oldu, təşəkkür edirəm. Çox sağ olun. Dəmrovotunun şirəsindən şəkər xəstəliyində biz deməmişik. Sadəcə olaraq, biraz tamaşaçımız yanlış məlumat alır. Dəmrovotu əsasən də virus xəstəlikləridir, hepatit xəstəlikləridir. Bunlarda istifadə olunur. Dəmrovotu çox kəskin, antiseptik, antivirus. Hətta poliplərdə, sonra papilomalarda dəmrovotundan istifadə olunur. Amma şəkər xəstəliyi əleyhinə bu otdan demək olar ki, istifadə olunmadığı üçün mən bilmirəm nə üçün tamaşaçımız. Amma dəmrovotun şirəsinin qəbulu həmən dediyim xəstəliklərdə damcı şəklində birdən 20-yə qədər və 20-dən də yenidən 1-ə qədər düşürülə bilir və bəzən 5-dən 20-yə qədər, 25-ə qədər və 25-dən də 5-ə qədər düşürülə bilir. Yəni, gün ərzində bu cür qəbul olunur və sonra fasilə verilir. Fasilə isə 15 gün olur və bir də bu dəmrovotu şirəsi onkoloji xəstəliklərdə də daxilə qəbul olunur. Bundan başqa dəmrovotu şirəsi ilə birlikdə
at pıtırağı deyilən lapuq nütkisinin ikisinin birlikdə qəbulu var ki, bu da burada SMS var, böyrək kistası ilə bağlı. Böyrək kistası ilə bağlı olanda dəmirovotunun özündən və at pıtırağından dəmləmə şəklində, hər ikisi eyni şəkildə, eyni miqdarda qarışdırılır. Bir qaşıq, bir stəkan suda dəmlənir və sonra həmən bir stəkan gün ərzində 3 dəfə qəbul olunur. Bax, bu variantda belə bir var. Əlavəniz varsa buyurunuz. Əlavəm odur ki, yəni şəkər xəstəsi də dəmirovotunu qəbul edə bilər. Yəni şəkəri salmağa görə yox, onda əlavə digər xəstəlik varsa dəmirovotu şirəsini yəni bütün insanlar qəbul edə bilərlər. Bir dəfə getməm, bəyək o sualımızla bağlı miqrenlərdə sifət bəzən olur ki, bir tərəf üstə məsələn qızartılar olur və yaxud bəyazlaşır. Əgər kəskin sifətdə, başda, üzdə qızartılar olarsa, onlara yaxşı olar ki, soyuq kompreslərdən istifadə etsinlər həmin anda, yəni həmin vaxt kömək etmək üçün, təcili kömək etmək üçün daha doğrusu. Soyuq, adicə soyuq suda dəsmalı isladıb kompres qoymaq lazımdır. Amma əksinə, kimdə sifətdə avazıma, bəyazlaşma varsa, onlar isə isti kompreslərdən, o sadəcə demək, dəsmalı qaynar suda isladıb qoymaq lazımdır və yaxud spirtli kompreslərdən, bunlar da qızışdırıcı kompreslər sayılır, bunlardan istifadə etmək lazımdır. Bir dənə də resept deyərdim, elə kompres, baş ağrılarında kompres kimi çox qəşəng nəticə verir. Bir dənə yumurtanın ağını götürmək lazımdır. Bunun içərisinə biraz gül suyu, yəni gözəyarı tökmək lazımdır. Bir də zəfəran töküb qarışdırılır. Bunu tafta parçada, belə led şəklində kəsilir. Qırmızı rəngdə, qırmızı, narıncı, moruğu rəngdə olsa daha yaxşı olar. İsladılır və alına kompres qoyulur. Quruyandan sonra bunu təzdən isladıb qoymaq lazımdır. Yəni fərqi yoxdur, bütün baş ağrılarına kömək edir. Təşəkkür edirəm. Xahiş edərdim ki, valideynlər uşaqların qidalarına da fikir versin. Ümumiyyətlə, nəinki valideynlər, böyüklər də öz qidalarına fikir versin. Çünki bəzi qidalar çipsilərdir, bulyonlardır, paket bulyonlardır. Bəzən yox, son zamanlar bir böyük bir hal alıb ki, yəni insanlar bundan bəlkə də fəxri-fəxarət duyurlar ki, uşağı bir yerə çıxardan kimi ona müxtəlif o həmən o dediyiniz hazır məmulatları, çipsilər və s. onların tərkibində kəskin konservantlardan tutmuş, duzun tərkibi də o qədər miqdarda, məsələn, çöplər var, kreker çöpləri deyirlər. Bu çöplərin özünün də demək olar ki, duzuna baxsaz, görərsiniz ki, hər birində ən azı bir çimdik duz var. Yəni, bir insanın gündəlik qəbul edir, düz bir çöpdə var. Bunu da qəbul edir, birazdan sonra həmən uşaqlar böyrək ağrılarından, baş ağrılarından, müxtəlif xəstəliklərdən əziyyət çəkirlər. Duzun bədəndə olması, çox olması saçın tökülməsinə səbəb olur. Çox vaxt deyilən, uşaqda saç tökülməsi baş verib, əsəbləşib və s. Yəni, bunu nəzərə alsınlar insanları. Çünki bu qidaların tərkibində siz dediyiniz kimi, yəni ki, natrium glutamat tip maddələr vardır ki, bu maddələr özləri də baş ağrılarının yaranmasına səbəb olur. Ətin də rəngini qızartmaq üçün də natrium nitritlər əlavə edirlər. Bu ətə çəhrəyə rəng verirsə də insanlarda baş ağrılarına səbəb ola bilər. Bəzən hər halda adi allergiya özü də, allergik insanların özü də baş ağrılarına meyilli olur. Yəni ki, qida mütləq önəmli faktordur baş ağrılarının yaranmasında. Bir də çin yeməklərinin özləri də həmçinin. Mən istəyərdim ki, bizim SMS-lərimiz olduqca çoxdur. Mövzudan kənar olsa da bunları da biz cavablandıraq. Ona görə ki, insanlar zəhmət çəkib SMS göndəriblər. Xatırladıram ki, 510-02-04-69-74 SMS ünvanımız suallarınız üçün açıqdır. Gələn mövzumuz, gələn həftənin mövzusu qadın və kişi sonsuzluğu olacaq və bu sabahki mövzumuz da elə bundan bağlı olacaq. Sabahki mövzumuz qadın və kişi sonsuzluğu ilə bağlı olacaq. Verişimizdə ginekoloq da dəvət etmişik, iştirak edəcək. Bunu nəzərə alaraq 69-74-də suallarınızı elə bu barədə də ünvanlaya bilərsiniz. 69-74-də suallarınızı ginekoloji problemlə, yəni qadın və kişi sonsuzluğu ilə ünvanlaya bilərsiniz. Bizim isə bugünkü SMS-lərimizin içərisində yazıb salam haymaritli demək, mənim demək, haymaritlə bağlı xahiş edir tamaşaçımız ki, haymaritlə bağlı məsləhət verəsiz. Mənim saçlarım tökülür və uzanmır. Bu da məndə psixoloji gərginlik yaradır. İkinci SMS budur və artıq dərəcədə xahiş edirəm ki, mənə çarə deyin. Haymaritlə bağlı biz uzun müddət danışa bilməyəcəyik. Ona görə ki, verilişimizin bir neçəsini buna həsr eləmişdik. Amma indi hal-hazırda qısa bir müalicə vasitəsi olaraq deyə bilərik ki, nədən istifadə etsinlər və hansı müayənələrdən keçsinlər. Hüzur müəllim, deyirsiniz, buyuruz. Deməli, tiasep çayı ilə ingalyasiya olunur.
Ve bir de her gün, günde 3 dəfə, her buruna 2 damcı olmak şartıyla qarazirə yağı tökülür. Qarazirə yağı ümumiyyətlə tökülən zaman necə təmizləndiyini insan şahid olur. Yəni haymoretdə necə təmizləndiyini, həm də çox güclü antiseptikdir. Antimikrob əleyhinə təsir edir. Yəni mikrobları həm həyat fəaliyyətini saxlayır, dayandırır və məhv olmasına səbəb olur. Mən bir neçə adamlarda yoxluğa sınaqdan keçmişik, yəni özümüz də istifadə edirəm. Çox gözəl nəticə almaq olur. Təşəkkür edirəm. Keçən dəfə mən bir şey dedim, sadəcə onu tam demədim deyə mən. Yəni haymaretlərdə yumurta terapiyası belədir ki, yumurtanı qaynadandan sonra onu isti-isti iki yerə bölürlər. Yəni daş kimi qaynadandan sonra isti-isti iki yerə bölürlər və sağ və sol tərəflərə qoyurlar, amma çox qaynar olmasın ki, yandırmasın. Amma biraz ilıqlaşan kimi qoyurlar və sonra onun gözləyirlər, təxminən tam soyuyana yaxın götürürlər. Götürürlər və həmin nahiyələri çox isti saxlayırlar. Bəzən onu götürən kimi o nahiyyə, məsələn, müəyyən yağlar, dazotu yağı və yaxud da ki, digər yağlarda, məsələn, ablipixa, çay tikanı yağından da istifadə eləmək olar ki, bundan da istifadə eləyə bilərsiniz. Buyuruz Ulus xanım, haymaretlə bağlı sizin də əlavəniz varsa buyuruz. Haymaretə, yəni, kimə hansı düşür? Yağlar da var, müxtəlif bitkilərin şirələrindən də damızdırmaq olar, amma eyni zamanda mütləq daxilə də antibakterial təsirli, yumşaldıcı təsirli bitki yığımlarından mütləq istifadə etmək lazımdır. Bu yığımlardan istifadə etdikdə o da asılıdır həmin xəstənin uzun müddətli xroniki xəstə olmasından və yaxud əlavə hansı digər iltihablı xəstəliklər olmasına asılı olaraq bitki yığımı istifadə etmək lazımdır. Buruna tökmək üçün meşə novruzunun soğanağı var, çox gözəl təsir göstərir. Ondan alınan şirə və yaxud onun yağı alınır və o yağdan hər buruna 2 damcı tökülür 20 gün müddətində, çox qəşən təsir göstərir. Və eyni zamanda alına da başqa yağlardan, dazotu yağından, adam kökü yağından alına da kompresslər etmək olar. İnqalyasiyalarda etmək olar, yəni inqalyasiyalar yaxşı olar ki, bir müddət daxilə bitki qəbul etdikdə, müalicədən sonraki dövrdə, əvvəlki dövrdə məsləhət görmür, sonraki dövrdə inqalyasiyalar etmək olar. Və inqalyasiyaların biri də elə evkalipt yarpaqlarının dəmləməsidir. Ən yaxşı vasitələrdən biri evkalipt yarpağını dəmləmək, yəni qaynatmaq onun buğunda, başın bütün nəfəsi onun buğunda saxlamaq, nəfəs almaq, burundan su gələnə qədər, su damcıları tökülənə qədər saxlamaq lazımdır, sonra tez başı bürüyüb isti yerdə oturmaq lazımdır, küləyə, soyuğa çıxmaq lazım deyil, bunu bir neçə dəfə təkrar etmək lazımdır, bir dəfə bu sağalmır, ona görə bir dəfəyə heç nə demək olmaz. Belə bir metod da var. Buyuruz, nə yaxşı 200 deyini baxdım. Dəniz suyu burunun bir tərəfindən tökülür, o bir tərəfindən də burundan tökülür, geri qayıdır, o da kömək, yaxşı köməkdir. Buyuruz, Müsaadə xanım, desin. Rəfiqəm, qaymaretdən bu üsulla qurtulmuşdu. Deyir, yod götürüb burnun kənarlarını və bu nahiyyəsini çəkməklə uzun müddət, bir həftə ərzində tamamilə qaymaretdən... Amma yodun yerləri qalacaq. Yox, qalmıyor. Qalmıyor. Yəni, yüngül formada olanda mümkündür. Bir də çox müalicə üsulundan istifadə olunur ki, yəni buruna nəsə damcı tökülür və yaxud da hansı bir bitki qırıntısı qoyulur, yəni asqırmalar əmələ gətirir. O düzdür, həmin vaxtı açır, burundan irin çirk gəlir, tökülür. Amma bu tam müalicə üsulu deyildir. Yəni, bir aydan sonra, ola bilsin, üç aydan sonra yenidən həmin olacaq. Yəni, mən ümumiyyətlə tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, yəni, bu ciddi müalicə lazımdır. Yəni, bir dəfə çirk gəlir, tökülür. Burada dərman terapiyası da məqbuldur. Bəli, bundan sonra yaxşı olar ki, antibakterial müalicə götürsünlər ki, yəni iltihab tamamilə sorulsun. Ocaq yerində qalanda yenə çirk əmələ gələcək, yenə nəsə qoyursan çirk tökülür. Çirk tökülməlidir, düzdür, amma ondan sonra mütləq müalicə lazımdır. Yəni həm daxilə qəbul etmək lazımdır, həm də yerli nəsə tökmək lazımdır iltihaba qarşı. Təşəkkür edirəm. Burada SMS-lərdən biri də çox maraqlıdır. Yazır ki, 9 aylıq oğlumun başında yaralar əmələ gəlir, çiban kimi yetişib çirk olur. Sulanır və ətraf hissələrə də yayılır. Sonra sağalır və bir müddət əmələ gəlmir. Sonra yenidən olur. Antibiotik və zilyonka vurmuşam, xeyir etmir. Başqa təbii vasitələrdən nə etmək olar? Qan analizini də etmişəm, təmiz çıxıb. Bax, bu təmiz çıxıb sözünə mən bir qədər razı deyiləm, ona görə ki, hətta çibanın özü belə olanda qanda bir nəsə göstərir ki, burada bir nəsə var. Buyuruz, əgər buna bir məsləhətimiz varsa deyək, yəni nə müayinə eləsin, nə inəsin?
Bu uşağın immuniteti mütləq qaldırmaq lazımdır. İmmunitet zəif olanda, yəni ki, orqanizmdə olan viruslar bu tipli irinli törəmələrin... 9 aylı uşaqdır, bəli. İrinli törəmələrin yaranmasının səbəbi olur. İmmunitet mütləq yüksəlməlidir ilk növbədə. Sonra yaxma götürülməlidir, qanı əkdirilməlidir, qanda törəcci tapılmalıdır və ona qarşı sırf müalicə təyin olunmalıdır. Xalq təbabətindən böyürtkən yarpağını işitmişəm ki, o irinli infeksiyalarda yaxşı kömək edir. Əlavəniz varsa buyurursun. Yəni başqa üsullarla, biorezonans üsulundan ümumi nəticəyə gəlmək olar ki, bunda hansı viruslardır, bağırsağında hansı mikroblar, viruslardır, yəni onu təyin edəndən sonra ona qarşı gözəl bitki yığımı hazırlamaq olar. Bitki yığımında nəyə əsaslanacaq? Qan təmizləyici bitkilər olacaq. Bir də həmin viruslara iltihaba qarşı. Yəni uşaqlarda daha tez nəticə olur. Yəni 2 həftə, 3 həftə qəbul etdikdən sonra həmin bitkiləri təmizlənə bilər. Təşəkkür edirəm. Bir də yazır ki, yaxşı olar, yatıq qanqal bitkisi var, çerida deyirlər. Ondan vanna eləsinlər uşağa. Başını yəni yusunlar, ondan müalicə vasitəsi kimi istifadə eləsinlər. Kompreslər də qoya bilərlər də, yəni tənzifə batırıb onu kompreslər şəklində də qoya bilərlər. Amma bu çirkləri aparmaq üçün druniş bitkisinin yarpaqlarından da istifadə edə bilərlər. Yəni pıtraq, adı pıtrağın. Onun da iki növü var. Biri sarı tikanlı olur. Digəri isə demək olar ki, kəskin iy verən enli yarpaq bir bitkidir. Üstündə də onun da pıtraqları olur. Amma onun pıtrağı tikanlı pıtrağa nisbətən biraz böyüdür. Ona görə də onun da yarpağından qoymaq olar həm antiseptik, həm də antibiotik kimi. Elə onun daxilə də qəbul etsə yaxşı olar. Bəli, içki... Dəmləyib daxilə qəbul etsə. Bu, balaca uşaqda ona görə mən onu demədim ki, daxilə 9 aylı uşaqa onu biraz vermək çətin olacaq. Ona görə bunlar normalar məsələsi. Onu deyir ki, məsələn, bir qaşığı bir stəkana dəmləyib, böyük adam gündə 4-də 1, 4 yerə bölməlidir, bir stəkanı 4 dəfə qəbul eləməlidir. Biraz uşaqda bilmirəm ki, dozaları tam... Çay qaşığına vermək olar 3 dəfə, lap xorək qaşığına gündə 3 dəfə vermək olar. Fiyatməm, uşaqlara elə güclü antibiotiklər verilir ki, yəni çox zəhərlidirlər, ziyanlılar. Onların yanında dərman bitkiləri heç nədir, yəni zəhərinə görə. Salam yazır doktor, 58 yaşım var, mədəmdə ağrılar var, ac dolanda, tox dolanda, tez-tez qışqırmalar olur. İranda mənə doktor mədədə irinləmə olduğunu deyib, mənə nə məsləhət görürsünüz? Zülüm əlim. Tez-tez qışqırma, ümumiyyətlə, tez-tez qışqırma turşuluğun artması deməkdir. Yəni, turşuluq artan zaman mədədə tez-tez qışqırma halları olur. Yəqin ki, turşuluq artan zamanda qastrit də baş verə bilir. Herbaflora firmasında teostamin çayı istehsal olunur. Teostamin çayından istifadə edə bilərlər. Əgər ondan istifadə etmək istəmirsə, başqa biçilə də deyə bilərəm. Deməli, götürür çoban yastığı, ballı nanə, çoban yastığı, ballı bağa yarpağı, bir də gül xətiminin kökü. Bunların qarışığından da istifadə edə bilər. Gül xətimi kökünün axşam, məsələn, isti suda saxlayır, səhərə qədər bir həlməşik bir maddə çevrilir və bundan səhər-səhər az qarına daxilə qəbul olunur. Bir də həmin vaxtı qastrit ümumiyyətlə varsa əgər adamlarda, həmin müalicə gedə-gedə də ağ kələmin şirəsindən istifadə etsin. Çünki tərkibində U vitamini var və həmin xəstəliklərdə U vitaminin çatışmazlığı, ulkus vitaminin çatışmazlığı baş verir. Aradan götürmək olur. Təşəkkür edirəm. Ulduzxan, buyuruz. Gülxətminin kökləri, bir kökləri, bir də andız kökləri. Hərəsindən bir xörək qaşığı 3 stəkan suda qaynatmaq lazımdır. 5 dəqiqə soyulur, süzülür. Gündə 3 dəfə yarım stəkan yeməkdən əvvəl qəbul etsin. Həm iltihablı kataral qastritlərdə, eyni zamanda heperasit turşuluğun çoxluğu ilə gedən qastritlərdə çox qəşəng kömək edir. Bir də kartof şirəsi içsin, ona kömək edəcəkdir. Kök şirəsi içsin, yəni ümumiyyətlə kimdə qıcqırmalar olur, turşuluq çox olur, onlara kök şirəsi, kartof şirəsi çox yaxşı nəticə verir. Təşəkkür edirəm. Bir də məsləhət görərdim ki, həmin adam əgər irinli yaralar filanlar, xoralar əmələ gəlirsə mədəsində, yaxşı olar ki, çuğundur şirəsi ilə kök şirəsini ikisini birlikdə hər səhər bir 10 gün daxilə qəbul eləsin, özdə qəbul eləyərkən 1 saat saxlasın, şirəni çəksin, 1 saat saxlasın, daxilə qəbul eləyərkən isə zeytun yağını, bir qaşıq zeytun yağını daxilə qəbul eləsin, sonra isə həmən bu şirəni daxilə qəbul eləsin. Çox yaxşı nəticə görəcək və həkimlərin dediyi çayları isə yaxşı olardı ki, heç onlardan əl çəkməsin. Yəni, bütün həm çoban yastığı çayı, həm digər, həm də zəyərək toxumlarının özü belə bu işdə çox yaxşı nəticə verəcək. Əziz tamaşaçılar,
Təəssüflər olsun ki, vaxtımız gəlib, bax burada sona yetdi. Biz sizinlə sabaha qədər sağollaşırıq. Xatırladıram ki, telefonumuz 510-02-04-69-74 SMS ünvanımız sabaha qədər sizin üçün açıqdır. Buyurun, zəng vurun 69-74-də SMS-lərinizi ünvanlayın. Mövzumuz isə sabah kişi və qadın sonsuzluğu olacaq. Bununla bağlı suallarınız varsa, buyurun, bizə SMS-lər göndərin. O ki, qaldı. Bizlə sizin görüşümüzə sabaha qədər və ümumiyyətlə gələcəyə qədər sağ olun, salamat qalın və əsas odur ki, çarəsiz qalmayın.